aqrar sığorta haqqında qanun layihəsi hazırlanmışdır və qanun layihəsi 2019-cu il 19 avqustda qəbul olunmuş və eyni zamanda ölkə başçısının müvafiq fərmanı ilə aqrar sığorta fondu təsis olunmuşdur. Həmin dövrdən etibarən aqrar sığorta fondu tərəfindən institusional formalaşdırılma istiqaməti üzrə işlər həyata keçirilmiş və həmin işlərin məntiqi sonluğu 2020-ci ilin 3 noyabr tarixində ilk dəfə ölkədə aqrar sığorta müqaviləsinin bağlanması ilə nəticələnmişdir və həmin tarixdən etibarən fermerlərimiz aqrar sığorta sisteminin xidmətlərindən intensiv olaraq yüksək maralla istifadə etməyə başlamışlar. 2021-ci il üzrə toplanmış sığorta haqları və sığortalanan predmetlər əvvəlki illərlə müqayisədə dəfələrlə çox olmuşdur. 2020-ci illə müqayisədə 500%-dən yuxarı sığorta haqları toplanmış. Ümumilikdə 2021-ci il üzrə isə 50 mindən yuxarı sığorta müqavilələri buraxılmış və 20 min başdan yuxarı kənd təsərrüfatı heyvanları sığortalanmışdır. Bu da o deməkdir ki, ölkə başçısının fermerlərimizə qayğısı və dəstəyi fermerlərimizin marağına səbəb olmuşdur və fermerlərimiz bu xidmətlərdən istifadə etmişdir. Hal-hazırda fermerlərimiz aqrar sığorta sisteminin təxminən 48 məhsulundan istifadə edə bilərlər və 29 sığorta riski artıq təminat altına alına bilər. Bu ilk başlanğıcda aqrar sığorta fondu 14 bitkinin sığortalanmasını həyata keçirirsə, artıq bu bitkilərin sayı 41 bitkiyə çatıb. Bu deməkdir ki, ölkədə bitki istehsalı, yəni kənd təsərrüfatında istehsal həcminin təxminən 95%-ini əhatə edir və kənd təsərrüfatı sahəsində fəaliyyət göstərən fermerlərimizin isə 96%-i sığorta imkanlarından istifadə etmək yəni potensialına malikdir. 2022-ci ildə də fermerlərimizin aqrar sığorta mexanizminə etimadı və inamı yüksək səviyyədə olmuşdur. Kənd təsərrüfatı heyvanları üzrə təbii ki, sığorta hadisələri baş verir və sığorta ödənişləri həyata keçirilir. Və kənd təsərrüfatı bitkilərinin sığortalanması üzrə də hadisələr baş verir. Hal-hazırda müstəqil ekspertlər tərəfindən onların qiymətləndirilməsi həyata keçirilir və qısa dönəm ərzində onlara sığorta ödənişlərinin həyata keçirilməsi başlayacaqdır. Növbəti hədəflərimiz ondan ibarətdir ki, hər bir riski, kənd təsərrüfatı sahəsində olan hər bir riskin təminat alınması aqrar sığorta fondunun əsas hədəfləridir.